yarattığı yeni obrazlar. Hemşe onun öz mülkiyi var idi. Ve bu mülkleri o müdafiye edirdi. Çok aktif. Ədəbsizliyi kabul eləmirdi. Yaltaqlığa nifrətlə baxırdı. Mən təşəkkür edirəm birinci ledimiz Mehriban xanım öz Twitter'da yazıb ki Rustamın hər görüşü mənim yadımdadır. Bu sözdə bəzi orta bağlı məmurlara ciddi bir işarədir. Belə sənətkarları qorumaq lazımdır. Belə sənətkar olmayacaq. Bu gün də o öz sədaqətini, öz insanlığını sübut elədi ki, yenidən öz Bircənub şəhərinə qayıtdı. Əbədi olaraq qayıtdı. Qayıtdı ki, yenə bizlə bir yerdə olsun, çiyin-çiyin olsun, bizə məsləhət versin, kömək eləsin. Azərbaycan mədəniyyətinin, Azərbaycan kinosunun inkişafına, tərəqqisinə xidmət eləsin. Çünki böyük sənətkarların ancaq doğum tarixi olur, ölüm tarixi olmur. Bizim ziyalılar forumumuz vardı, Heyfo Ziyalılar Forumundan. Deməli orada bizim bir ifadə işlətdim ki, yazıcı ziyalı hakim deyil, həkimdir. Orada Rüstəm məni deməli biraz sözümə düzəliş verdi və dedi ki, bəlkə həkim də deyil, ağırıdır. Yəni yazıcı, sənətkar cəmiyyətin ağrıyan nöqtələrini göstərməlidir. Və mən o ki deyim ki, bunu ağrıyan nöqtələri göstərəndə yazıcının, ziyalının, sənətkarın heç də hansısa siyasi qurumda olmağı vacib deyil. Yəni adam onu göstərirsə, çünki yazıcı daha geniş anlayış. Yəni yazıcı, belə deyək də, hansısa, mən sizə deyim ki, mən kifayə qədər deməli, kəskin siyasi fikirlər demiş və elə bir adamam. Mənə gəlir ki, Rüstəm ama nə deyibsə, bəli, Rüstəm ama nə deyirsə, Rüstəm neyinibsə, onlar hamısı, onlar da Rüstəmin biografiyasının bir səhifəsidir. Ölməz, heç bir zaman unudulmaz yazıçımız. Bu günləri son mənzilə yola saldıq Rüstəm İbrahim bəyəvi. Azərbaycan xalqının böyük ismidir. Çox maraqlı bir insan idi. Adam söhbət edəndə elə bilirsən ki, bir pillə yuxarı qalxırsan onunla söhbət edəndən sonra. Deyim, düzün deyim sizə ki, axırıncı illər biraz siyasi razılığımız yox idi siyasət üçün. Çünki mən də nazir olanda mən razı deyildim onun baxışı ilə. Amma ümumiyyətlə, əlbəttə ki, bir insan kimi, bir adam kimi, bir azərbaycanlı kimi inandırım sizə ki, bir sevinirdi ki, Azərbaycan torpaqları İrxaldan azad olunur. Bir sevinirdi.